Akademik Milli Dram Tiyatrosu təqdim edir. Tamaşada Qacarın uşaqlıq əzablarından qüdrətli dövlət qurmaq yolunda apardığı mübarizə məharətlə əks olunur. Biz yolunu azanlarım, onu bulurduk. Allah heç nəyə məqsədsiz yaradır. Şah Qacarın sarayında baş verən kəskin hadisələr sonda xəyanət nəticəsində onun ölümü ilə başa çatır. Bu məmləkətdə hər özü boyda qulaqdır, xəfiyyədir. Üzümdə bir silahlandırmış. Bu nə üzüldür, dedi. Azərbaşan Neymətovun quruluşunda Əli Əmirlinin Şah Qacar piyesi. Hacı Şah, kəbər mənimdir. Hacı Şah, ölməlidir.